Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Birinci qrup, yay qəbul imtihanı, C variantı, 18-ci sual, bəlkə də imtihanın ən qəribə sualı, bəlkə də ən çətin sualı, bilmirəm. Adlandırmaq olar bəlkə də. Uşaqlar, baxaq, üç bıçaqlardandır. Üç bıçağın tərəfləri verilmişdir. Bir tərəf 15-dir, digər tərəf 17, oturacağı 8 yazdım. Sahəsini tapıram. Heron düsturuna görə tapıram. Heron düsturunu hamımız yaxşı tanıyırıq. P, P-A, P-B, P-C. Hansı ki P yarım perimetrdir, ABC onun tərəfləridir. Və hesablasaq, 15 üstə gəl 17 üstə gəl 8, 40 edər, bölü 2, 20 edər. Perimetr, yəni yarım perimetr 20-dir. P minus A, yəni 20 minus 15, 5 edər. 20 minus 17, 3 edər. 20 minus 8, 12 edər. Və sahə 60 alınır. Bəli. Və uşaqlar, və median sahəni yarıya bölür. Düzdür mü? 30, 30. Çünki sahəsi 60-dır. Aydındır mı orası? Tamam. Median çəkilir. Üçüncü medianı çəkmədə ehtiyacı yoxdur. Medianlar kəsişmə nöqtəsində təpədən başlayaraq 2-nin 1-ə nisbətində ayrılır. Bunu hamımız yaxşı bilirik. Aydındır. Və üç bucağın belə bir özəlliyi var. Onu mən ayrı göstərəcəm. Qarşı tərəf hansı nisbətdə ayrılırsa sahə də həmin nisbətdə ayrılır, sayılır. Bu üçbucağın ən gözəl xassələrindən biridir. Təkrar edirəm. Təpədən indirilmiş xətt qarşı tərəfi hansı nisbətdə ayrırsa, sahəni də həmin nisbətdə ayırır. Aydındır mı? Ona görə uşaqlar, bu üçbucağın sayısı olur 2K, digər üçbucağın sayısı K. Aydındır mı? Hansı ki 30-dur, 2K üstə gəl K. Çünki median sahəni yarıya bölüb. Aydındır mı? 3K bərabərdir 30, K bərabərdir 10. Tamam. Və medianların kəsişmə nöqtəsindən kiçik tərəfə qədər olan məsafə. Bax, X yazdım. Tələb olunur. Sanki bax bu üç bıçağın sanki bu üç bıçağın hansı ki sahəsi 20-dir. 2 vur K. Hansı ki sahəsi 20-dir. Aydındır mı? Yəni, hansı ki sahəsi 20-dir. Bax, mənim bu sarı qələmlə rənglədiyim üç bıçaq. Aydındır mı? Yəni, hansı ki, bax, bu üç bıçağın sahəsi 20-dir. Bax, Həmin üç bıçağın, yəni medianların kəsişmə nöqtəsindən kiçik tərəfə qədər olan məsafə tələb olunur. Aydındır mı? Yəni, medianların kəsişmə nöqtəsi bu hissədir. Kiçik tərəfə, yəni 8-ə endirilmiş perpendikulyar tələb olunur. Hansı ki, sahəsi məlumdur. Sahəsi 20-dir. Üç bıçağın sahə düsturu 2-də 1 AHA-dır. Sahə düsturlarından birisi. Yazıram, 20 bərabərdir 2-də 1 vurulsun tərəf və tərəfə çəkilmiş hündürlük. Yəni 8 vur x. Aydındır mı? Və buradan x-ı 5 alırıq uşaqları. Bu qədər. Yaxşı sualdır, çətin sualdır, inanmıram. Bunu hər abituriyent ola bilər yazmasın. Yəni, abituriyentlər əksəriyyəti yazmaz hər halda bu sualı, belə deyim. Amma ekrana diqqətlə baxın, dəyərli izləyicilər. Mən daxil 183 bəyənmə, 4 nəfər dislike, eyb yox, canınız sağ olsun. Bu bizim uğurumuzdur. Bəli, yenə də nişan almağı bacardıq. Biz bacardıq. Biz, mən yox, biz, dəyərli izləyicilər. Bəyənmə verdiniz, izlədiniz. Baxış sayı da pis deyil. 3000-ə yaxındır. 2016 qəbul. Bəli, bəli, o məsələ eynən 2016-cı ilin qəbuludur uşaqlar. Bu mənim izahımda olub. Maraqlısı orasındadır ki, bax bu videoda, screen etdiyim videoda 7-ci və 8-ci sualı izah edirəm. Deyirəm, 6-cı sual qalsın, uşaqlar onu yaxşı izah edəcəm. Bax, onu bu forma izah edirəm, indi izah etdiyim kimi.
Sarı qələmlə çəkmişəm onun hündürlüyünü. Görürsünüzmü uşaqlar? Maraqlıdır. Sadəcə rəqəmlərimiz, bəli, rəqəmlərimiz fərqlidir. Nə olsun? Məndə C variantıdır. Bəlkə başqa variantlarda başqa rəqəm. Eyni. Xeyr, xeyr, eynən özü sayılır. Baxın, tərəfləri 13, 15, 14, 4 olan üçbucağın medianlarının keçmə nöqtəsindən kiçik tərəfə qədər olan məsafə, yəni 99% eynidir. Rəqəmlər kiçik tərəfə qədər deyir, orada da kiçik tərəfə qədər deyir bizdə də. Yəni uşaqlar, bu bizim uğurumuzdur, dəyərli izləyicilər. Kanalıma abunə olub, mənə dəstək olan, videolarımı bəyənən bütün izləyicilərə təşəkkür edirəm. Sağ olun, var olun. Bu qədər.